Hər vaxtınız xeyir olsun. Mən bu gün sizə Trigelin uşaqlar üçün istifadə qaydasını izah etmək istəyirəm. Kompleksin tərkibində olan, e, gördüyümüz bu boz kapsul e, paralaks adlanır. Bunu günə bir kapsuldan 2 dəfə qəbul olunur, səhər və axşam yeməkdən sonra bir stakan su ilə. 3-cü gün daxil olma olduqda isə e, paralaks kapsulum bir kapsul düşür və yəni ki bunu axşam bir kapsul içirsiniz və bura əlavə olunur fitopar adlanan kapsul, yaşıl kapsullar. Bunu isə səhər 2 kapsul, axşam 1 kapsul qəbul olunur. Və davamlı olaraq e, yəni ki bu kapsullar içilir. 7-ci gündən isə bu kapsulların yanına entravit qoşulur. Entravit bilirsiniz ki, mıxay balıdır. Ə e, gördüyünüz kimi içində qaşığı da var. Qaşığı ilə bir yaxşı, deməli bu Enterovet qarışdırılır. Ondan sonram isə gündən bir çay qaşığından, gördüyünüz qaşıqdan 2 dəfə yeməkdən sonra bir stakan su ilə içilir. Yəni onu da qeyd etmək istəyirəm ki, xanımlar, trigelm qəbul edən zaman mütləq şəkildə pəhrizə nəzarət olunmalıdır və günə ən azından 2 litr su içilməyi mütləqdir. MÜZİK